15-ci əsrdə təməli qoyulan müstəmləkəçilik siyasətini 600 ildən sonra hələ də davam etdirən və bundan nəticə çıxarmayaraq digər xalqlara zülm edən dövlətlərin dövrümüzdə mövcudluğu təəssüf doğurur. Üstelik bu siyasətə beynəlxalq təşkilatların göz yumması da ayrı bir müzakirə mövzusudur. Özü də müstəmləkəçilik siyasətinin əsasən Afrika ölkələrində həyata keçirilməsi və hələ də onlara öz köləsi kimi baxılması Fransa kimi ölkələrin onsuz da aşağı olan nüfuzunu bir dal çaldır və beynəlxalq qələmdən təcrid olunması ilə nəticələnir. Tarixi hərbi cinayətlərlə, qanlı əməllərlə dolu olan Fransa özünün müstəmləkəçilik siyasətindən bu gündə el çəkmək istəmir. Buna misal olaraq Fransanın bəzi hökumət üzvləri dövlət başçısı Emmanuel Macrona məktubla müraciət edib. 3 senatorun tərtib etdiyi və 94 deputatın imzaladığı sənəddə hökumət üzvləri ölkələrinin Afrika siyasətinin iflasa uğradığını bildiriblər. Onlar Afrikanın Fransa ilə əlaqələrdən imtina etdiyini və bir çox sahələrdə inkişaf total olan ölkələrlə yeni əlaqələr quraraq alternativ olaraq Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Ərəb dünyasına üz tutduğunu qeyd ediblər. Bu gün biz onu görməkdəyik ki, bir çox Afrika ölkəsi Fransanın əsaletindən çıxmaq üçün əməli addımlar atır və ötən həftə Nigerdə, ötən həftə Malidə və digər bir çox ölkələrdə, o cümlədən Mərkəzi Afrika Respublikasında baş verənlər. Digər ölkələrdə siyasi hakimiyyətlərin dəyişməsi, hakimiyyət uğrunda dava və hakimiyyət uğrunda davanın nəticəsi kimi vətəndaşların küçələrə çıxması və onların deməsi ki, Biz Fransa'nın bura ordu göndərməsinə, Fransa'nın bizim suverenliyimizə məhdudatlar qoymağımıza razı olmayacağı vədd və olsun Fransa. Bu əlbəttə ki, ciddi bir ismağıcıdır. Bəli, bu gün Fransa artıq Afrikadakı keçmiş məmleqəllərini itirməkdədir. Onsuz da nüfuzunu itirmişdi və real olaraq hal-hazırda siyasi bir e, təzyiqini, siyasi təzyiq metodlarını itirməkdədir. Getdikcə daha az siyasətçilər və siyasi partiyalar, kütləvi informasiya vasitələri, QDT-lər Fransanın yanındadır. Baxmayaraq ki, Paris onları həm də maliyyələşir ki, həmin ölkələrin təbii resurslarını Fransa oğurlasın və istismar etsin. Nəticədə həmin ölkənin xalqlarına bu təbii resurslardan, bu zəngin yataqlardan heçinə qalmasın. Bunu bəli Fransa edir, həmişə edib. Paleitoloqunun sözlərinə görə yaxın zamanlarda Fransanın Afrikada siyasi və iqtisadi imkanları ciddi şəkildə zərbə altında olacaq. Bunu başa düşürlər. Fransadakı parlamentdavilər, Fransa da artıq daha çox insan, daha çox siyasi partiya, daha çox siyasətçilər. Buna görə də onlar Macrondan bu siyasətlə bağlı real olaraq düzəlişlər etmək istəyir və beləcə Fransadakı prezident bugünkü tarixdə hər zaman bir ümüdsizliyin bir e, ikonası olacaq və bir e, belə deyək də uğursuz bir Çünki dünyanın heç bir ölkəsində Maklon digərlərindən fərqli olaraq bəziləri heç olmasa hər hansı bir regionda uğur qazanmışdı. Maklon ümumiyyətlə heç bir isqamətdə biz aldıcıl və sistemli, effektiv siyasətini görmedik və beləliklə Afrikada yeni era başlayır. Çinin, Türkiyənin iştirakı ilə və eyni zamanda burada Rusiyanın, Hindistanın, Braziliyanın nüfuzunu Afrika qitəsində artması ilə biz geniş bir geosiyasi çəkişmənin şahidliyiyik edəcək. Fransa Afrikanı əsirlətdə saxladığı 500 ilə yaxın bir müddət ərzində buranın yeraltı və yerüstü sərvətlərini talan edib, insanlarını qul kimi satıb, kütləvi qətliamlar törədib. Fransızlar qitənin faktiki 35%-ində hökmranlıq edib, 2 milyondan çox insanı qətli ediblər. Görünən odur ki, nostalji hisslərə qapılan fransızlar hələ də Afrikada yaşayan xalqları özlərinin qulları hesab edir, sərvətlərini və ərazilərini isə öz dedə malları kimi istifadə etməy haqqını nə üçünsə özlərində görürlər. Bir sözlə dünya dəyişsə də bunlar çürük təfəkkürləri ilə hökmranlıq xüyallarından əl çəkmir. Fərqində belə deyillər ki, məlumat hərcatanlığının olduğu bir dövrdə sivilizasiyadan uzaq hesab etdikləri insanlar artıq inkişaf etmiş ölkələrlə müxtəlif sahələrdə əlaqələr qurur, müstəqil qərarlar verir. Afrika qitəsində artıq nüfuzdan düşən Fransa Cənubi Qafqaza soxulmağa cəhd edir. Özü də Ermənistanın əli ilə, lakin unudulmaz ki özünün olmadığı torpaqlardan qovulduğu kimi balaca bacısı Ermənistan da yad torpaqlarından geriyə baxmağa cürət etmədən qaçdı. Necə deyirlər? Öz qatına minən tez düşər.